Görüm səhər səhər neyniyəcəksiz, görüm səhər səhər neyniyəcəksiz, görüm səhər səhər neyniyəcəksiz, görüm səhər səhər neyniyəcəksiz, başlayım bir səhər neyniyəcəksiz, başlayım bir səhər neyniyəcəksiz. Mənəm deyən meyxananın hünərlə dəyər verin burada mənə dəyərlə. Mən deyirəm meyxana üç nəfərlə. Olsuz 50 nəfər neyniyəcəksiz? Olsuz 50 nəfər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Ağamı sənin hörməti dünyaşına, yanında ələşbəti qardaşına, sizinlə bazarıbdır tək başına, mənə qoşulsa əgər neyniyəcəksiz? Mənə qoşulsa əgər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Pulum olanda siz məni yanlıyırsınız, mən də Rüfət Nasosunu anlıyırsınız. Sizə nə olub, məni niyə danlıyırsınız? Sumqayıtdan am məni danlıyırsınız. Gəlsə bizim şəhər neyniyəcəksiz? Gəlsə bizim şəhər neyniyəcəksiz? Görək səhər səhər neyniyəcəksiz? Başlaya bir səhər neyniyəcəksiz? Görər hələ bunlardan da qeyrinə, hələ bunların qəzəlinə, şeirinə, qoşulsuz da biri-birinə xeyrinə. Gələ mənimdir səfər neyniyəcəksiz? Gələ mənimdir səfər neyniyəcəksiz? Görüm neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Ağam Mirzə baxmalı dur yaşmısa, yazılmanı bir dəfə yaddaşmısa, bugün elə oynaşaram başmısa, görək gələn səfər neyniyəcəksiz? Görək gələn səfər neyniyəcəksiz? İndi səhər səhər neyniyəcəksiz? Aldanmaram mən düşmanın zəndinə, hədə gəlmərəm düşmanın fəndinə, xanuşa qayıdıb duxan kəndinə, bizimdir Kərbəzə neyniyəcəksiz? Bizimdir Kərbəzə neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Mən sözləri bir-birinə toxuyaram, qızıl gülü öz ətri ilə qoxuyaram, sən demişdim təkdə mahnı oxuyaram. Canımı tutsa şəkər neyniyəcəksiz? Canımı tutsa şəkər neyniyəcəksiz? Başlasa bir nəfər neyniyəcəksiz? Başlasa bir nəfər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Görürsünüz ki bu mehmanı neyliyir, həməşə öz ürək sözünü söyləyir, Rüfəti çıxaq müğənnili eləyir. Bu oxuyana qədər neyniyəcəksiz? Bu oxuyana qədər neyniyəcəksiz? Bəsə sənə qədər neyniyəcəksiz? Danışmağa söhbəti çox gəlirsiniz, yönəldirsiniz diqqəti çox gəlir. Mənsiz bura xəlbəti çox gəlirsiniz, ağa tutanda xəbər neyniyəcəksiz? Ağa tutanda xəbər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Birini saxlamısınız, birin deyilsiniz, saxlayıb meyxana yerin deyilsiniz. Güya ağa Mirzə ilə şirin deyirsiniz, axsaq qaldı güya şirin deyirsiniz, güya olub zəhər neyniyəcəksiz? Güya olanda zəhər neyniyəcəksiz? Görmü səhər səhər neyniyəcəksiz? Bugünləri dəvət vermişsiniz bizə, gəlmişik ki meyxana deyək sizə, Allah istəyəndə edir möcüzə, söyüd versə bəhər neyniyəcəksiz? Söyüd versə bəhər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Görüm səhər səhər neyniyəcəksiz? Bunlar fəlakətə uğrayacaqlar, sözlə axır səni doğrayacaqlar, söyüd bəhər versə oğrayacaqlar, bağda yoxsa səfər neyniyəcəksiz? Bağda yoxsa səfər neyniyəcəksiz? Gəlsə sənə hünər neyniyəcəksiz? Gedim eləyəm yoluma bax günəm mənim, hərdən əlimə qoluma bax günəm mənim, sağıma baxıb soluma bax günəm mənim. Mən ağa süz nökər neyniyəcəksiz? Mən ağa süz nökər neyniyəcəksiz? Görün səhər səhər neyniyəcəksiz? Görün səhər səhər neyniyəcəksiz? İnşallah İrəvan elini alsıyıq, İnşallah İrəvan elini alsıyıq, sındırıb düşmanın belini alsıyıq, gün gələcək Sevan gölünü alsıyıq, dalğalansa Xəzər neyniyəcəksiz? Dalğalansa Xəzər neyniyəcəksiz? Görək səhər səhər neyniyəcəksiz? Dostam İngiliz səfirəndə olmuşam,
dostum İngilizce frend olmuşam. Mele geyimlerle frend olmuşam. Al ben güz balayla trend olmuşam. Ala menden beter neyniyeceksin? Ala menden beter neyniyeceksin? Görüş yaksa eğer neyniyeceksin? Ha hafizesine yadına çok arkayındı. Meyhane ustadına çok arkayındı. Ağa ağalık adına çok arkayındı. Ağya değse zarar neyniyeceksiniz? Ağya değse zarar neyniyeceksiniz? Görse seher seher neyniyeceksiniz? Görüm seher seher neyniyeceksiniz? Siz de yavaş yavaş zayıflıyorsunuz. Size ne olacak harfliyorsunuz. Aksakalı nasıl tarifliyorsunuz. Kişiye değse nezer neyniyeceksiniz? Kişiye değse nezer neyniyeceksiniz? Görüm seher seher neyniyeceksiniz? Sen hele bilme bugünler giyinirem. Mehmanı ben gören kimi sevinirem. Biraz sizin ziyanınızı neyinirem. Biraz sizin katarınızı neyinirem. Göle yolanda semer neyliyeceksiniz? Olsa hayır semer neyliyeceksiniz? Ağmıcı özünde bedhabersen, mehman seni korkutmuşam çekersen, eşitmişem demişsiz ağ ciğersen, bu men bu da ciğer neyliyeceksiniz? Bu men bu da ciğer neyliyeceksiniz? Kömek Allah'tan başka kim keselir, ancak eylese o müqaddes elir. Öz problemim özümə bəs eləyir. Neyimə gərək ki hər neyniyəcəksiz? Neyimə gərək ki hər neyniyəcəksiz? Görək səhər səhər neyniyəcəksiz? Görək səhər səhər neyniyəcəksiz? Mən deyəndə mənə də nəzarət olacaq. Özüm bilirsən ki hərarət olacaq. Özüm bilirsən ki hərarət olacaq. Namaz qılım bir gün qiyamət olacaq. Görəsən orada bəşər neyniyəcək? Görəsən orada bəşər neyniyəcəksiniz? Ay kim zəifdir ona dayaq verəcəyəm. Mən sizə sözümlə maraq verəcəyəm. İndi sizə qələm varaq verəcəyəm. Yazarsız müxtəsər neyniyəcəksiniz? Yazarsız müxtəsər neyniyəcəksiniz? Görək gələn səfər neyniyəcəksiniz? Mən qalıb diqqətdə nələr eləmişəm. Bilirsiniz əlbəttə nələr eləmişəm. 30 il sənətdə nələr eləmişəm. Siz məndən də bətər neyniyəcəksiniz? Siz məndən də bətər neyniyəcəksiniz? Bilirsiniz məgər bu söhbətin mazərəsinə hələm qulaq assa ol sonrasına. Oğul var böreğini verir atasına. Verib ataya dəyər neyniyəcəksiniz? Verib ataya dəyər neyniyəcəksiniz? Başlasa səhər neyniyəcəksiniz?